Elza xanımın qəribə, acınacaqlı, keçmə-keçli bir taleyi. Düşünün, bir qızın xoşbəxt olmaq üçün heç bir şansı olmur. Xoşbəxt olmaq üçün heç bir şansın olmur sənin. Və zaman zaman bütün sənə dəyərli olan, əziz olan hər şeyi itirirsən. Nəhayət etibarilə ana belə varlıq olan o müqəddəs ana adını və analığı da itirirsən. Nə də özün ana ola bilirsən. Yəni, çox qəribə bir tali. Biz onun anası ilə görüşünü orada getdik, təşkil elədik. Mən buradan Sosial Müdafiə Nazirliyinə xüsusi təşəkkürümü bildirirəm. Göygöldə 3 saylı ruh əsab dispanserində bir görüş oldu. Mən həyatımda ilk dəfə idi ki, hissiz, nə hiss edəcəyimi hiss etmirdim. Başa düşmürdüm. Yəni, bilirsiniz necə? Yəni ki, qəribə bir hadisə idi, çox qəribə bir hadisə. Bir tərəfdə hər an ana həsrəti ilə yaşayan və onu hər saniyə yanında hiss etmək istəyən bir Elza, digər tərəfdə isə bütün hissləri tamamən məhv olmuş və tamam başqa bir abu-havaya düşmüş, bütün ya həyatının bütün anlamını itirmiş bir qadın, ana. Amma ara sıra özünə gəlirdi və özünə gəldiyi məqamlarda işlətdiyi cümlə, mən onun işlətdiyi cümlələrdən hiss eləyirdim ki, artıq qəmər qayıtdı, qəmər özünə qayıtdı. Yəni, qayıtdığı zaman söylürdü ki, Allah məni öldürsün, mən yaxşı ana ola bilmədim. Onda hiss eləyirdim ki, o qəmərdir. Mən analığı bacarmadım. Hiss eləyirdim ki, qəmərdir. Ayaqlarına çöktü, ağladı, ana dedi. Və ən son yarım saatdan 40 dəqiqədən çox çəkən müsahibəmizin sonunda özünü sonuna qədər dəmir, daş, hissiz, duyğusuz gətirən qəmər ən sonda ağlayanda hiss elədim ki, o qəmərdir. Və sonda dayana bilmədi, hönkürdü, bağırdı, ağladı, içini töktü və əsl qəmər oldu, qayıtdı özünə. Amma təkrar nəticə itibarilə yenə də, mən getməliyəm dedi, qapını açdı və çıxdı, getdi. Heç nə olmamış kimi. Elə qəribə bir mənzərə idi ki, mən həyatımda bəlkə də bir film çəkilsəydi, bir senari yazılsaydı, bu qədər həssas, bu qədər duyğusal, bu qədər hər şeyi özündə ehtiva eləyə biləcək bir həyat hekayəsini, bir insan ömrünü bəlkə də bu qədər mükəmməlliklə təqdim edə bilməzdi. Biz sadəcə ora seyr edirdik. Və mən bir daha Elzanın halını acıdım. Çox acıdım. 3 yaşından ortalıqda qalan. 3 yaşından nə ana nəvazişi, nə ata qayğısı, ögey ana yanında, şiddət görə-görə. 7-9 yaşına çatanda gətirib yenidən ruhu əsəb dispanserinə anasının yanına atılır ki, o da sənin kimidir. Üzr istəyirəm, amma bunu bu formada da deyəcəm onların dediyi kimi. Bu da dəlidir, qoy sənin yanında qalsın. Həkimlər axır söylürlər ki, mümkün deyil. Yenidən qayıdır və 14 yaşında məcburən ona ərə verirlər, 58 yaşında bir kişi. Beləcə həyatı ilə oynayırlar və məhv eləyirlər. Alt üst eləyirlər, bütün həyatını. Düşünün ki, və qəmər nədə havalanır? Qəmər pambıq yığmağa gedir, təzəcə ana olur. Pambıq yığdığı yerdə uşaqlardan biri ölmüş ilana atır qəmərin üstünə. Və onunla da bütün həyatı məhv olur. Və bir uşağın bir ehtiyatsızlığı, bir məsuliyyətsizliyi, bir uşaqlığı, bir nəslin faciəsinə səbəb olur. Elə o andan gah axın dünyanın aparırlar, məscidə aparırlar, ocaqlara aparırlar, ruh əsəb dispanserinə yatırırlar. 40 il bu qadın ruh əsəb dispanserlərində. Balası harda, ailəsi harda, heç nə, baş pozulur, qalır bax belə. Taliyə baxın ya siz. Bəli. Bir məsuliyyətsizliyin nəticəsində görün. Ad günündə oğlanı atdılar, tutdular. Toyunda, Yaqub. Toyunda, atıb tutdular. Toyunda, toy gecəsi. Adam heç gərdəyinə belə girə bilmədi. Yəni, məsuliyyət daşımaq lazımdır. Kiçik söz deyəndə də hətta məsuliyyət daşımaq lazımdır. Hal-hazırda Elzanın materialını istəyirəm ki, bərabər izləyək. Diqqətlə izləyin və bu mənzərəni bərabər gəlin izləyək, görün nələr baş verdi. Thank you.
Hal-hazırda biz deməli, Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun 3 saylı psixoneuroloji sosial xidmət müəssisəsindəyik və bizim Elzamız neçə müddətdir ki, ananla görüşür? Bir 40 il varmı? Dedin ki, 40 il bundan qabaq gəlmişdi anam bura. Hə, 40 il var. Elzanın həyatı o qədər keçməkeçli, o qədər çətin, o qədər ağır, o qədər zülümlü olur ki, mən Elzanın yanımda olmağı, mən necə ki bizim yadınızdadırsa, naziləmiz vardı. Bax, o nazilənin yanında olmaq qədər özümə böyük bir borç bildim. Bura böyük bir dispanserdir. Ruhi əsəb problemi olan insanların məskunlaşdığı, yerləşdiyi çox çətin bir məkandır. Bunca illərdən sonra ananı burada görəcəksən. Nə istər keçirdirsən? Özümü bir sevirəm. Tamam, sakitləş. Sakitləş. Salam əleyküm, xoş gördük. Sizi mən çox istəyirəm, bilirsiniz. Siz çox zəhmətkeş insanlarsınız. Xoş gördük, necəsiniz? Yaxşısınız. Mən təşəkkür edirəm ki, bu görüşü məktə bizə dəstək oldunuz. Minnətdaram sizə. Mən uzun illər bundan öncə də bir dəfə burada olmuşdum. Onda siz deyil idiniz rəhbər. Onda başqa bir insan idi. Və çox çətindir. Mən sizin işinizin nə qədər ağır, nə qədər məsuliyyətli, nə qədər çətin olduğunu buranı gəlib görəndən sonra hiss elədim. Mən bir daha Sosial Müdafiə Nazirliyimizə xüsusi təşəkkürümü bildirirəm. Çox sağ olsunlar ki, belə bir şərait yaratdılar. Salam əleyküm. Nəfərsən? Anladın mı? Heç kaş yaranmayaydım bu dünyada. Heç kaş yaranmayaydım. Atadan anam, atam anam tonsuz qalaydı. Deyirdilər filan kəsin zürriyyəti olmadı. Cəmaat da yığıb aparıb bastırıydı. Heç bilməyədim nə gecə var, nə günüz, nə günüz var, nə gecə. Heç olmayaydım. Niyə, niyə? Sənin ondan başqa kimin var ki bu həyatda? Onun da səndən başqa kimi var ki bu həyatda? Nə düşündün? Nə bilim, ay sağır, mən bilmirəm. Anamdır, nə qədər olmasa 9 ay mənim vətəndə saxlayıbdır. Nə deyə bilərəm? Gəlmişəm, gördüm. Allah canımızı sağ eləsin. Allah sizə deyməsin. Xeyma deyməsin, sağ deyməsin. Anamdır, mən nə deyə bilərəm? Bir şey üstümə düşdü. Şap, ölü ilanı tulladılar üstümə. Ölü ilanı tulladılar üstümə. Ay ilan, o bu huşum başımdan çıxdı. Oldum dəli. İndi bu qızı gətirdilər, deməli, sənin yanına qoydular. Sonra bunu həkimlər dedi ki, dəli, ruhu əsəb dispanserlik deyil. Qaytardılar dala, hə? Mən orada bir həkim götürüb saxlamaq istəyirdi, qadın həkimi idi. Dedi ki, mən bunu ev, qızım zadım var, oğlum qızım var, bunu mən elə biləm ki, balam kimi götürüb saxlayaram. Nə bilim, sonra nətər olursa mən də düşünürəm.
Anam istəmişdim, getmişdim. Demişdim ki, mənə ağladım ki, mənə sonradan eşitdim. Dedilər ki, anan ölüb. Sonra dedilər ki, anan xəstədir. Mən elə bilirdim ki, mənim doğma anam Gülnazdır. Sən demə Gülnaz döyülmüş. Mənim... Gülnaz o uşaq doğdu mu, dünyaya gətirdi mi? Hə, 4 dənə oğlu var. Onlar haradadılar biz? Mənim atamın evində onlar oturur. Gülnaz sənin atanın sonradan gətirdiyi, Əhməd kişinin sonradan gətirdiyi qadındır. Bəli. O ev sənin atanın evidir? Bəli, bəli. Ta, və analıq. Yalnız... O qardaşların sənə yaxın durmur mu? Mən neynirəm ki, elə qardaş bacıma lazımdır. Mən təkəm. Mən dünya təkəmmişəm. Taliyyə. Kıza gözüm kızı alamsan ona. Ana, sen ayaklarına kurban olarak. Heylə demə, heylə demə. Heylə demə. Zorun Allah dadına yesin, gətirdi məni. Allah anasını saxlasın. Məni səndən görüşdü də ana. Aşkını kanımda, canımda, bedenimdesin. Ağlayan gözümün bebeğindesin. Gönlümde, ruhumda, yüreğimdesin. Yıllar silemedi senin aşkını. Silemezler sevgimizi, ölürüm vazgeçmem senden, seviyorum deli gibi. Bakın, necə bir qəribə, yəni ona görə deyirəm ki, Allah heç kimin ağlını əlindən almasın. Doğrudan da çox böyük bir dərddir.
Yəni görürsünüz nə dərdlər var, nə çarələr, çarəsiz dərdlər var. Hansı ki biz bunu burdan sizə göstəririk və şükür etməyimizi istəyirik ki, həyatda doğrudan da elə ağır talelər, ağır yazılar var ki, ana analığını edə bilmir, bala balalığını eləyə bilmir. Elə analar var ki, analıq eləmək istəyir, amma balası yoxdur. Elə balalar var ki, oğulluq, övladlıq etmək istəyir, amma anası, atası yoxdur. Elə ana bala var ki, yarım qoyub gedib həyatını. Məsələn, Fatih ananın oğlu Magellan çıxıb gedib, oğul doğdu, dünyaya gətirdi. Adam var ki, yanındadır, yaxın gələ bilmir. Adam var ki, yanında deyil, bir-birinə yaxınlaşa bilmirlər. Çox qəribə talelər və ifadə olunurdu atalar sözü kimi ki, deyil, Allah ağlımı alınca canımı alsın. Biz elə bir hasilələrə rastlaşdıq ki, sözün bitdiyi yerdə. Siz çox gözəl vurğulursunuz ki, ana evladına yaxın duramır, övlad da anasına yaxın duramır. Heç bir belə oxşarlıq və eynilik yoxdur. Amma buna baxmayaraq biz bu proqram vasitəsilə də bunu bir nümunə kimi, bir örnək kimi insanlara çatdırdıq ki, zamanında insanlar bir-birinin qədrini bilməlidir.